Kiçik və orta biznes agentliyi KOBİA'nın əsas hədəfi ümumdaxili məhsulda, məşğulluq və ixracda KOBİA'ların payının artırılması və rəqabət qabiliyyətinin gücləndirilməsidir. Bunu Real TV açıqlamasında KOBİA'nın idarə heyətinin sədri Orxan Məmmədov bildirib. Bu hədəflərə çatmaq üçün KOB sayəsində idarəçiliyin daha da təkmilləşdirilməsi tələb olunur hesab edirəm ki. Və burada biz həm institusional dəstək mexanizmlərinin formalaşdırılmasını, onların artırılması, sahibkarlığın hüquqi təminatının gücləndirilməsi məsələləri, innovativ sahibkarlığın artırılması, şəffaflığın artırılması və dövlət qurumları tərəfindən sahibkarlara təmasın minimumlaşdırılması. Çünki həm əsassız müdaxilələrin qarşısını alır və ümumən rəqəmsallaşdırılma, hesab edirəm ki, əsas bu məqsəddir ki, yəni sahibkarlar qeyd etdiyim KOB evləri vasitəsilə və təmas qurmadan öz xidmətlərini bizdən ala bilsinlər. Mütərəqqi beynəlxalq təcrübə bizim üçün çox vacibdir, çünki agentlik çox cavandır və biz ona çox böyük əhəmiyyət veririk və bir neçə böyük ölkələrə, həmçinin qonşu ölkələrə də səfərlər olub ki, orada KOB-lara hansı dəstəklər göstərilir dövlət tərəfindən, onlarla necə təmas qurulur. Yəni, bəzilərindən biz müsbət şeyləri götürmüşük, artıq 5 il keçirikdə bəziləri bizdən artıq bizim təcrübəmizi öyrənir və biz fəxrlə deyə bilərik ki, artıq bir neçə ölkədə bizim təcrübə öyrənilib və istifadə olunur. Hesab edirəm ki, bu inkişaf üçün, nəinki KOBİA'nın, ümumiyyən bütün sahibkarların inkişafı üçün hesab edirəm ki, çox vacibdir. Biz əsasən çalışırıq ki, sahibkarlarla sıx təmasda olaq, onların problemlərini öyrənək və ən əsası isə o problemləri həll edək. Ümumiyyən bizim sahibkarlar çox təcrübəlidir, müşahidələr onu göstərir ki, qıraqdan nəzər saldıqda görərsən ki, onlar normal işləyirlər. Sadəcə onlar bir kömək, dəstək göstərdikdə artıq onlar mənfəətini artıra bilirlər və əlbəttə ki, inkişaf eləyə bilirlər və xarici bazarlara da çox, belə deyək, asan çıxa bilirlər. KOBİA'nın idarə heyətinin sədri Orxan Məmmədovla geniş müsahibə sentyabrın 25-də Mirşahinin vaxtı verilişində yayımlanacaq.